Əziz Bəbizə çox dəyərli olan tamaşaçılarımız, bir həftə keçdi, zəhmətkeş ulduzlar, yenə də efirdədir. Bugün biz Sabirabada gəlmişik. Bugün Sabirabadda qarpuz festivalıdır. Bugün çox maraqlı bir gün olacaq. Gözünüz bizdə olsun. Gəlib çatdı, hamımızın çox sevdiyi gözəl aktor. Allah verdi Yosif, Allah verir, mən xoş gördü sizi. Çox sağ olun, çox sağ olun. Gələn kimi özümü bostana saldım. Ən böyük həyatımda qarpızı mən dərmişəm. Ən ağır qarpız bu qarpızıymış. Biraz açacaq görək, sifətinizə çıxır. Elşad Qaray. Bəli, bəli, xoş görmüşük. Çox sağ olun. Yaxşı olasınız. Uşaqlığım yadıma çıxdı. Ya. Yeah. Biz qalma pambıq yığardıq, indi qarpıza gəlmişəm. Ay, doğrusu... pambıq da qarpız oxşuyur axı. Hə, bitkisi oxşuyur, amma ki, göy-göy soxşuyur. Və gözəl müğənimiz Ramilə Muradova, xoş gördük sizə. Xoş gördük canım, mən də bütün Sabirabad cəmatını salamlayıram. Bütün Azərbaycan xalqını salamlayırıq. Soruşmayacaqsınız ki, ay, ya, yayın istisində o cür Azərbaycanın belə sərin yerləri var, sərin bölgələri, küşələri var. Niyə məhz Sabirabada gəlmişik? Çünki... Niyə? Çünki... Bu gün Sabirabadda qarpuz festivalıdır. Bəli. Gəldi ki, birinci qarpuz yığaq, ondan sonra gedəcək şəhərə. Əgər burada qarpız tapa bilsək, çünki bütün qarpızda deyirlər ki, yığıb aparıblar mərkəzə. Birazdan möhtəşəm, amma geçib yoxsa yox. Birazdan möhtəşəm festival olacaq. Allah, yetişib də, yetişib. Bəlkə yetişmir, gələ soruşaq gəlib, orada işləyirlər. Gedi, hə? Və bu dəqiqədə, qarpız şuna üzrə. Bəlkə dərdi, bəlkə sizə yetişməmişdir. Bax, indi fikir ver, amma üstüydü gözlüyü xayiş edin, bax. Ağaqda. Ağaq, ağaq, hələ balacasıdır bu, bax. Dadına bax. Bax, bilmi. Şakalat kimi. Qarpız səsi batır, ha? Qarpız batırsa, bizdə deyil. Deyirəm, gedək, orada çalışırlar, zəhmətkeş insanlar. Gedək, bir soruşaq görək ki, qarpızı harada bilmək olardı. Yetişib, yetişməyib. Gedək. Əzəm ətri var amma. Gedək. Salam mələkim, necəsiniz? Yorulmayasınız. Yorulmayasınız, necəsiniz? Briqadir, kimli briqadir? Kimdən məlumat ola bilərik? Aa, bizim kənadan. Ay, necəsiniz? Çox sağ ol, siz necəsiniz? Xoş gəlmişsiniz, xoş buldum. Evdə, eşikdə, mama gelir. Hamısı da gəşək. Gəlinlər, uşaqlar. Hamısı da yaxşıdır. Tanıdınız, əziz tamaşaçılar. Bir də qısa xatlıq verir. Biz bu ailədə Noruz bayramında olmuşuq çəkilişdə. Sorduq ballarınızın toyuna gəlmişdik. Kiçik toyda qəfildə bir sabahatı çəkilişdə. Onda axşam qaydında işitdik ki, sizə toydu. Dərhal gəldi. Aslan, necəsiniz? Çox sağ ol, sizin necəsiniz? Burada sizin necəsiniz? Ne var, ne? Bəli, buralar da bizimdir. Bəli, bizim elə ağır olar, əsəl üçün. Çox sağ ol. Ayasan qardaş. Papa gəlir, zəhət, mama gəlir. Hamısı qəşəngdir. Şükür Allah. Hamısı. Hani burada çoxu-çoxu sarılarını görürlər. Var sizlərə də, hamıya da. Ayasan qardaş, kim bir qadirdir? Kimdən soruşaq ki, bu yetişib yoxsa yox? Bunlar indi yetişib qarpız. Hamısı. Siz də bilirsiniz ki, bu vaxtlarda qarpız tapmaq qeyri mümkündür. Bizə qarpızın tarımın solma vaxtıdır. Aha. Yəni az tapılan vaxtlardır, Sabirabad qarpızı. Qalanı hamısı işləyir, hamısı festivala yığılıb gedir. Bəli, qalanı hamısı festivala, dünənlərində hamısı daşınıb. Daşınıb. Mənə çox maraqlıdır ki, bugün biləcəyik ki, Sabirabadda ən böyük və ən ağır qarpız hansı ölçüdə və hansı şəkildədir? 27 kilo mu, 28 kilo göndərildi də? 27 yarım mı, 28 kilo? Bəli, göndərildi. İndi görək, orada ondan da böyük. Qarpız var ya, yoxdur. Ümumiyyətlə qarpızı harada bilmək olar ki, bax geçib, gən gedib mən qarpızı. Onu mən bilirəm də, qarpızı götürürsən, sol qulağın dibinə yaxınlaşdırırsan. Sağ olmaz, sağ olmaz. Yox, ancaq sol qulaq. Aha. Sol qulaq tərəfə belə tutursan, kesmə vurursan, o ki, dıng-dıng elədi, bil ki, o əla qarpızdır. Yox, bu... Harada bilmiyorlar ki, dəymiyyət? Bu da talı həm yatıb, həm də
balacadır. Halı yaxşı dedi mi öyle? Yani soluq da. Ha, yaxşı tanılandı, daha yaxşı. Yoruldum, yalı qarşı. Yaxşı. Bana götürürsen. Bak. Bak. Sol kulağı bu taraf koyursan. Bak bir tane. Hele baba bir tane. Abi ne bana elinler? Ne? Bak boş ses gelirse dimarı geçir. Sonra. Oraya. Arkasına. Hoppa. Yavaş. Geçir de. Bu güzel. Bak. Doyunca karpuz gelecek ya samaşasına. Yemişi harda bilmiyor ki yetişir ya yok. Yemişi babam daha yakışı girer. Atanız burada. He. Aynı yakışı. Gelsin o. Kim bilir yemişi harda bilmiyor ki yetişir ya yok. Adınız nedir? Benim ismim Bilal. Bilal. Bilal kardeş. Uy. Yemişi harda bilmiyor ki yetişir ya yok. Bu geçtiği zaman dibi kurur böyle. Aha. Kendi kendine kopar. Aa. Yani sen gittiğin zaman o kopmuş olur artık yani. Aa, kopmuş. Yani bunu böyle yemiş. Kopardığın zaman bu pişmiş olmaz, tam pişmiş olmaz. Ha, onu bıçaldım. Evet, bu güzel. Şu an pişmemiş. Niye derdin onda bunu? Ben dermedim, arkadaşlar ki derdim. Sağ ol, sağ ol. Aynen, sağ ol, necesin? Sağ olun. Hoş gördük, süper kafta olsun. Allah razı olsun. Sabah bak daha çok bir yanlara geldi, siz çıksınız adamınıza. Ne var o? Ayakımız yüngüldü. Sağ olun. Hayır hayır. Sonra dedim ki yemişi ağırdan bilmiyorlar ki geçip yoksa yok. Karpuzu bildik. Evet yemişim esas burası özünden özü kopar. Siz şimdi bunu özünüz koparttınız. He şimdi kopar. Mecburi pişirmişik. Özü pişse özü kopar. He yemiş kopsa demeli geçip. Özü hazırdı. Eşitmiştim ki karpuzun erkek ve dişisi olur. Ay sağ olun. Bak bu dişidir. Dişidir. Yani ben yumru yeki olan dedim ben dişidir. Yumrusu balaca olan da bu da dişidir. Bir de erkek tapacı yığındı burada. Aha de bak. Sen de burada yaşayan diyorsun. Bak bu hissesi. Hırda olan da demeli erkeğidir. Ha hoş dişi o. Allah mübarek gelin. Bu da balaları. Ne bu da balaları? Bu da balaları. Yani dişi karpuzlar şirin olur yoksa erkeğin karpuz? Dişi. Dişi karpuz şirin olur. Yemeli olur. Mənə çox maraqlıdır. Ən ağır çəkidə və ən böyük ölçüdə qarpuz bu gün Sabirabadda nə boyda olacaq və az çəkidə olacaq? Getdik. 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 Zəhmətkeş ulduzlar tarixində ilk dəfə olaraq biz qarpuz festivalında olacağıq. Vaxtı itirməyə keçək içəri. Bayramınız mübarək. Kim bilir neçənci dəfədir festival keçirilir? İlk dəfə. İlk dəfədir. Tarixi bir hadisə. Tarixi. Və bu tarixi hadisənin şahidlərinin və iştirakçılarının biz də olduq. Siz asan könüllüləsiniz, asan xidmətin könüllüləri. Alqışlayaq özümüz-özümüzü. Mən arzu edirəm ki, Azərbaycanda elə bir bölgə qalmasın ki, orada asan xidmət olmasın. Çünki doğrudan asan xidməti sayəsində biz vətəndaşların yəni, yükü azalır. Bütün problemi yani kapı gezip bir sene düzeltmeyi. Bir pencereyle bir sahip bütün problemlerimiz halle olunur. Bunları kim düzeltir? Özünü düzeltmişsiniz. Aha, oyuna maraqlı. Görmüşüz ki karpuzun yanında yemiş olan. Bu niye bir olur? Apisi bu? Yemiş koyarız da bura. Bu? Karpuzun. Yeniliği yedikler de. Ne oldu yeniliyse onda pomidoru şirin sayla iç. İç şiir, şirin çay. Yani ki şirin şiir içmezse pomidor mürebbesiyle çay içmeyi olur. Yemiş lazım. İstədim pomidor, bu da sənə pomidor. Bəli, buyur. Bu da bir yenilik asan xidmətdə. Sağ olun, uğurlarınız bol olsun. Aman, qulağım biraz yetəndir.